Azərbaycanın ənənəvi yeməyi, ya əsl yay yeməyi olan avdığın bugün reseptini göstərəcəm. Çox sərinləşdirici, sağlıqlı və dadlı avdığı necə hazırlayırıq? Gəlin baxaq. Amma ondan əlavə bu gözəl yeməyin gəlin gözəlliyinə baxaq. Çox gözəldir və az ərzaq ilə tez hazırlaya biləcəyiniz bir şeydir. Nuş olsun. Daha sonra göyərtilər də əlavə edirik həmin xiyarların içinə. Və qatıqdan da əlavə edirik. Avdığın içinə mütləq ki, qatıq əlavə olunur. Əgər evinizdə vardısa, sirab və ya badamlıdan da əlavə eləsəz əla olacaqdır. Və avdığın içinə biraz da duzdan əlavə edirik. Veririk bumbuz suyu.